kanala abunə olmağı və bildirişlər açmağı unutma. Bratvan yaxşıdır deyir. Maraqlıdır mənə. Hə, nax sənə baxlava. Bratvan yaxşı deyil. Bratvanı zakuska kimi hamısını hərəsini bir dənə yekə nəhəng yutdu, getdi, da qalmadı heç nə. Bu çox şirindir, fikir verin. Başqalarına kömək eləməliyik, kömək eləyək. Dayı, sənin xətirinə hər şey eləyərəm ki, gidək. Gidək kömək elə, yalla, gör nə şirindir. Mələkdir, mələk. Armin, yaxşısan, pis görünürsən. Allah, Armin'i udma. Bu yaya yox, udmamışlar. Eren'i gidilər axı. Eren'dən bir xəbər yoxdur, deyir. Biz də Erengili görməmişik. Mən gördüm, ay kişi. Deyirəm, bütün gidilər. Lüp, lüp, getdi. Deyənə bu nətər doğruyur. Uy. Uy. Ay, yedi aya. Ay, dəyməyə. Ha, oh. Boğradım, ala. Tanış gəldi ya bu. Ala yox. Ala yox. Bizim riyaziyyat müəllimi. Harasın doğradın sən canı? Bunu gəl suya oturaq da, nə olar? Buna bax. Ay bilə buna bax, buna bax, buna bax. Nə oxşuyur oğraş. Sö, getdi. Şart. Ala yox, qolunu yox. Doğra, doğra, sən canı doğra. Şükürə. Şükürə. Bezdimə. Da doğra da bir yerini doğra da bu xiyarın. Qırıl buradan. Sən də maraqlı deyilsən. Yaxşı zarafat edirəm. Gözlə, gözlə gəlirəm yanına, gəlirəm. Darıxma. Davay, ikiniz də doğrayın bilə. İki nəfəri bir yerdə göndərdim ki, hər ehtimala qarşı. Qalx, indi bu Zdanya. Ədə Zdanya ilə niyə oynaşırsan? Zdanya ilə niyə diriyirsən? Hoppan get də. Adamlar dayanıb. Zakuska hazır, Zakuska dayanıb burada. Gözlüyün gəlir, gəlir, gözlüyün gəlir. Oo, gəlirlər, gör nə sevinir, gör nə sevinir. Bazar günüdür, pivə içməyə gedir, Zakuska götürür. Buna, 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 gör nə xoşbəxti, gör necə xoşbəxti. Xoşbəxti və götü açıq, götü də qıllıdır. Niyə də, niyə? Niyə mən bunu şərh edirəm? Aha, bu anormaldır deyir. Bunu ehtiyatda öldürmək lazımdır. Anormallar, hə, oy, nə oldu ala? Mikasadır, bax ona. Mikasa əsəbi olanda hamıdan güclüdür də yəni. Bana bax. Şart, risk. Yox, riski çönmədi. Dedim indi riski. Ət parçasına baxım, peysəri getdi. vur da, peysərinlə vur doğra. Bля, bütün əsəb oldum da, bля, bu titanları qırana qədər. Nə tər cındır es olub bunlar, öldürmək də olmur. Yığını elə bil, hamısı azı bir il breakdansa gediblər. Elə qıvrılırlar, elə fırlanırlar, elə hoppanırlar ki, bilək. Elə bu gədəyə bax, götünü kubikə sürtə-sürtə gəzir. Nə oldu ala, deyir, qazımız qutarıb. Ooo, buna bax. Ooo, oradakı adamları kinder sürpriz kimi açıb yiyəcəklər. Armin, Eren hardadır? Eren'i yedilər. Eren anı. Hadi kurtar da amık. Dede. Beş nefer 34. kadetten hamısı öldü. Biri de Eren'iydi onlardan. Denen Eren de öldürdüler. Eren de. Benim yerimi öldü. Beni xilas eləyəndə. Beni xilas eləyəndə. Armin. Sen yaxşı oğlansan. Mən güclüyəm, inanılmaz dərəcə güclüyəm. Mən ölüm, get hamısını qır da mənim yerim. Axotum yoxdur doğramağınlar. Mən tək eləsəm belə titanların hamısının nəsrini kəsəcəm deyir. Siz hamınız zəifsiz, hamınız düşüksüz, hamınız qorxaqsız. Ağlamayın yerinizdə durub, barmağınızı əmərək. Getdik qırmağa. Buna söz soxdu. Davay, qızı tək bıraxmırıq. Qeyrətli oğlan modunu aktiv edirik. Hamısı qızdı, hamısının qazı eyni anda riski artdı, bax, fikir verin. Davay da, davay da, doğra da, doğra, niyə doğramısan? Bu bir. Getdi. Konya kömək elədik. Sonra, burada başqa kim lazımdır? Aha, Konya bizim tərəf. Uzaqda Mikasa ilə kartoşka yeyən qızı görürəm. Gözlə.
Ey blə, qalx da top. Aha, ayaqları getdi ikisində. Götü üstü otuzdurduq. Olsa bir poxa yaramır. Onun peysəri niyə vurmaq olmur? Qəşək. Vso? Uy bilə, qan içində ye. Buna bağla. Qanın içində çinmiş ye. Nə oldu hala deyir, bizim bazamız dağılmağa başladı. Mən nə varım, gözüm aydın, gözümün ikisi aydın. Bazamız dağılmağa başlayır. Harada et bazanın yerini bilmirəm. Ömrümdə birinci dəfə görürəm bazanı. Nə oldu hala, qırdılar, çevirdilər hər yeri. Mən heç nə eləyənmədim, amma özüm ölmə heç nə eləyənmədim. Nə bax, oturub qalxır, idman eləyir xiyar. Ona bax, ona bax, ona bax. Ona bax, uduzmuşuq. O da oturub qalxır bizim şeyə. Bu kimdir burada? Buna bax, hələ buna, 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 hələ buna, hələ buna, hələ buna. Hələ buna bax, binanı qucaqlayana bax. Gəlib binanı qucaqlayır, mən də deyirəm bayaqdan harda da, Oy bilə, bu nədir ala? Gözdə ala bilə, qarnına ilişdim. Fisio, bu öldü day. Bu get, oh ölmədi. Öldü, öldü, bu olduq şeydi, görmürsən, hamilə. Hamilə titan bilə, qarnı nə boydaydı. Aha, Mikasa çöktü. Müjde indi çatdı ki, Eren'i yedilər. Bu dünya acımasızdı. Sabahın xeyir. Aha. Bayaq öldürmədi bunu. Qarnına bax nə qədəm yiyib. Və çox gözəldir. Acımasız və gözəldir. Nə gözəl. Nə gözəl, nə gözəl. Nə arıq indi. Döyüş deyir. Döyüş Eren eşitdi səsini. Aha. Bağışda ayırın, komen nasıl ayırın? Mən pes eləməyəcəm. Pes eləmək istəyirdi bir anlıq qız. Və bu da bunların uşaqlığıdır. Al, isin. Məndə evdə təzəsi var. Bu yetim idi, Eren'i xilas edir pis adamlardan. Mən burada ölsəm, mənim xatirələrim də eynən yox olacaq. Ona görə də anqırmalıyam titan üstünə və al. Uf. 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 Soruşasınız ki, what the f***, bilet. Yəni bir titan obrisini döymür axı adət, burada qəşəng spoiler deyil, əslində tam vaxtıdır. Bu gədən görürsüz, bu elə belə titan deyil. Fikir versiz anqıra bilir. Əşim, bu titan elə belə titan deyil. Görəcəksiniz. Niyə elə belə titan deyil? Bu titan başqa titanları öldürür. Özü əsəbi şəkildə. Heç nə, bu gədələr sıxıblar bir küncə. Gədələr bir-birini qırır. Çünki başqa çarəsi yoxdur. Başa düşdü, hamıs qorxurlar. Uy bilə, nə oldu ha? Uy bilə, salam aleykum. Mən ara bax. Aha. Və bu bayaq titan döyən titan gəldi. Nə var, nə var, slow motion-a baxın, şart getdi. İkisini bir udara. Vso, bunlar da əsas şey oldu, özlərinə gəl. Bu kimdir ala? Davay, gedək. Tələsmək vaxtıdır, qaçmalıyıq burdan. Davay, qaçaq. Nəsə, gədədən xoşum gəlmədi, məncə bu qabaqdak gədə öləcək. Nə bax? Dalaşır, Oğul de, oğul. Mən niyə tüfəng dəyəm, vabşi? Mənə kim tüfəngi verdi? Mənə tüfəngi verən atavatasına nəhlət. Mənə kim tüfəngi verdi bu abişə? Mənə niyə tüfəngi verirsiniz siz? Aha, anormal titanı göstərir. Uf, nə var da ala? Va, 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 gözdə qoy, mən gedim sonra döyərsə. Əv, əv, Uy, blə, təpiyin yanından keçdim. Siz dalaşın, sizə mən mani olmayım. Mən titan deyir, çox zordur. Təbii ki, çox zordur. Görmüsən, digər titanları qırır hamısını. İşimizi asanlaşdırır. Yoxsa yarım saat bilet onlarla əlləş. Da, kardayam, dayan. Siqnal görürəm. Aha, bura kiməsə kömək lazımdır. Nə ayrı bu, hala?
Nə oldu? Hala qulağın dibini kəsdim, dəymədi heç arasına. Bu oyunun idarəsini kim düşünübsə, barmaqları qırılsın. Cidden də, yəni bu oyunun bu oyunun idarəsi idarə deyil, işgəncədir. Bildiyiniz işgəncədir. Əsəbləşmə, əsəbləşmə, qarnın ağrıyacaq sonra. Öldü. Zərət kas qutardı. Və hazırlaşın. Hazırlaşın. Görün nə olacaq indi. Baxın, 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 baxın. Oo, kimdir bu? Oo. Adam. Buy, Erin. Ba. Necə də inanılmaz, necə də gözlənilməz idi bu. Mən şokda, mən şok, mən iptal. Əsəb olan, başqa titanları öldürmək istəyən, başqa insanları xilas eləmək istəyən titan. Sən demə adam imiş, özdə Erin imiş. Titanlardan zəhləsi gedən birinci insan. Çünki mamasını yiyiblər bunun. Pis mənada yiyiblər. Nəysə, belə çox qəribə bir şəkildə bir ayağımız və bir qolumuz bitdi. Özümüz isə sağıq. Özümüz isə titanıymış. Titanıymışıq. Payatonla necə də inanılmaz twist idi da yəni. Nəysə bu Anni bizi tərifləyir, deyir zorsan. Mən isə götümlə kafel dağdıram. Götümlə kafel dağdan oğlan təbii ki zordur. Ooo, onun baxışına bak, gör necə baxır, nə ciddi baxır. Buna riyaziyyat müəllimi kimi baxır, əsl riyaziyyat müəllimidir buna bak. Yaxşı, vav, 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 əsəbləşmə. Əsəbləşmə, fil-fil o. Nə qardə? Bura bax, burax görmək dal. Vav, şey, bundan hamısı şok, bundan hamısı iptal. Yəni, titan Eren'i yedi, Eren sonra özü titan oldu, sonra başladı hamını doğramağa. İndi bunlar qayıtdılar, hamı şok, hamı iptal, öldürmək istəyirlər Eren'i. Murat deyir, şəxsi deyil, amma nəsə burada pox var da, yəni bu poxda nəsə iş var. Burada dostlarını qorumaq üçün. Aha, gücən Eren. İndi gör nə qarayacaq. Ba. Ac olanda sən o sən deyilsən. Elədi və gördünüz nə vardı. Ya bu boyda oğlanın içində dedi ki, ağıllı olanamız. Uy bla. Mənə bax, hamısı şok. Hamısı şok. Uff. Bu nədir Allah? Erin, bunu sən elədin amı? Allah, bilmirəm nə tər elədim, amma elədim də. Hər şeyə səbəbim budur da, mənimdir. Məndə də belədir, bax. Hər şeyə eləyirəm, amma nə tər eləyirəm, bilmirəm. Amı, danışmaq vaxtıdır, oturub. Hə, vabşəm, Eren bizi ikna elədi ki, daha doğrusu bunları ikna elədi, biz orada yox. Biz zövbədə dəqiliz yoxdur bizim.